bu dünyada insana iki şey lazımdır. Bir, hidayət, yəni hidayət iman neyməti. İki, sabitlik. Və birincini Allah subhanahu və teala bizlərə verib. Yəni biz hidayət üzərindəyik. Bəlkə də bizə istəmədən verib. Nə qədər qardaşlar istəmədən Allah onlara hidayət neymətini verib. Yəni bu var. Lakin qalıb ikinci, sabit qalmaq. Yəni hidayət neyməti üzərində ölmək. Yəni bu dünyadan çıxanda bu neymət səndə olsun. Bu adlanır sabitlik. Və birincini əldə etmişik, birinci var, Allah subhanahu və teala bizə hidayət neymətini verib, lakin sabitliyi Allahdan istəməli daima. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, dualarında və ən çox etdiyi dualarından idi, Allahummə, yə müqəllibəl qulub, səbbit qəlbi alə dinik. Ey qəlbləri çevirən Allahım, qəlbimi dinin üzərində sabit et. Yəni, sabitlik istəyirdi. İki şey olarsa, artıq bu xoşbəxtçilikdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.